Salam, hər vaxtınız xeyir. Mən Həcəl müəlliməm. Bu gün sizinlə yenə maraqlı bir mövzunun izahına baxacağıq. Bugünkü mövzumuz bitki hormonlarıdır. Heyvanlarda olduğu kimi bitkilərdə də müəyyən hormonlara rast gəlmək olur. Bitki hormonları bitkilərdə kök və gövdənin təpə hissəsində, toxumlarda, meyvə və cavan zoqlarda, cavan yarpaqlarda sintez olunur. Və bu hormonlar üzvi mənşəli maddələr olduqları üçün Əksər hormonlar floem aporları ilə, stokinin hormonu isə kökdə sintez olunduğu üçün ksilem aporları ilə daşınır. Bitki hormonlarını iki qrupa bölmək olar: bitkilərin böyüməsinə müsbət təsir edən hormonlar və bitkilərin böyüməsinə mənfi təsir edən hormonlar. Mənfi təsir edən hormonlar heçsə pis hormonlar deyil, bu belə anlaşılmasın. Sadəcə onlar da müəyyən şərtlər daxilində bitkinin böyüməsinin qarşısını alır. Müsbət təsir edən hormonlar auksin, stokinin və giberelin hormonlarına aiddir. Mənfi təsir edən hormonlara isə absis turşusu və etilen aiddir. Hormonlar və onların təsir dairələri ilə tanış olaraq, bitkilərdə hormonlar müxtəlif təsirlərə malikdir. Giberelin, auksin və stokinin hormonları böyümə, inkişafa müsbət təsir göstərirdi. Etilen və absis turşusu isə böyümə və inkişafa əngəlliyirdi. Giberalin hormonu güclənməyə səbəb olurdu. Güclənməni təmin etdiyi üçün böyüməyə, inkişafa səbəb olurdu. Böyüdükcə artıq bitkidə çiçəklənmə, sonra meyvə yetişməsini təmin edirdi. Auksin hormonu böyümə, inkişaf, çiçək açma, meyvəmələ gətirməyə kömək edirdi. Sitokinin hormonu yenə də böyüməyə, çiçək açma, meyvə yetişməsinə təmin edirdi. Etilen hormonu yenə də bunlar meyvə yetişməsinə, çiçək açmasına təsir edir, həmçinin bitkilərdə yarpaq tökülməsinə kömək edirdi. Absis turşu isə bitkilərdə yarpaq tökülməsini və toxumlarda dormansi vəziyyətini həyata keçirdirdi. Dormansi nədir? Toxumun sükutu deməkdir, toxumun yuxu vəziyyəti deməkdir və yaxud başqa adla desək, toxumun sakitlik halıdır. Yəni bu vəziyyətdə toxumda düyünmə baş verməz. Əlverişsiz şəraitə düşərsən, toxum dormansi vəziyyətinə keçir. Hormonların hər biri haqqında yaxından tanış olaq. Birinci hormonumuz auksin hormonudur. Auksin hormonu bitkilərdə böyümə hormonudur və əsas inkişaf inkişafa təsir edən, böyümə və inkişafı təmin edən hormondur. Auksin hormonu rüşeyində Təpə meristemində kökün ucunda və cavan yarpaqlarda sintez olunur. Auksin gövdənin uzununa böyüməsini təmin edir. Buna görə də yan meristeminin qarşısını alır, yan meristemini əngəlləyir və təpə meristemini inkişaf ettirərək gövdənin uzununa böyüməsini təmin edir. Biz bilirik ki, bitkilərin qaranlıq düşən hissələri daha çox böyüyür. Buna səbəb İşıq düşən hissədəki auksin hormonunun qaranlıq düşən tərəfə keçməsidir. Və bu zaman qaranlıqdakı hüceyrələr böyüyərək asimetrik böyməyə səbəb olur. Yəni bir tərəfli böyüdüyü üçün bitki işığa tərəf əyilmiş vəziyyətdə olur. Buna biz tropizm deyirik. Tropizm və taksis bunlar hər biri bitkilərdə olan müəyyən hərəkətlərə aiddir. Bu haqqda bu gün çox danışmaq istəmirəm. Bunun özü haqqında ayrıca bir e, izah çəkəcəyəm inşallah. Ona görə hələ ki, hormonlardan danışacağıq. Demək, oksin hormonu təpə meristemində oldu. Ona görə bitkinin uzuna böyüməsini təmin etdi. Uzuna böyüdüyü üçün bitkidə yan tumurcuqlardan inkişafın qarşısını alırdı. Və işıq düşən hissədən qaçdığı üçün qaranlıq olan hissəsində toplanır və beləliklə də bitkinin qaranlıq düşən tərəfinin böyüməsinə səbəb olurdu. Bir digər hormonumuz stokinin hormonudur. Stokinin hormonu da oksin hormonuna yardım edən hormondur. Bu da böyümə və inkişafa müsbət təsir edir. Həmçinin oksinlə birlikdə hüceyrələrin ixtisaslaşmasını təmin edirdi. Yəni həmin o böyüyən hissələrdə törədicı toxumadan digər toxumaların əmələ gəlməsini təmin edirdi. Ən əhəmiyyətli tərəfi isə auksinin əksinə təsir göstəririb yan meristeminin böyüməsini təmin edir. Yəni auksinin ə, təpə meristeminin ə, dormansi vəziyyətini aradan qaldırdı. Yan meristeminə təsir edib dormansi, yəni sükut vəziyyətini aradan qaldırır. Və sitokinin hormonu köklərdə sintez olunduğu üçün ksilema boruları ilə yuxarıya doğru daşınırdı. Bir digər hormonumuz ki, giberelin hormonudur. Giberelin hormonu əsas cücərmə hormonudur. Yəni toxumun cücərməsinə yalnız onun təsiri var. Cücərmə hormonu, yəni giberelin təpə meristemində var. Ə, cavan yarpaqlarda və rüşeymdə sintez olunur. Tutaq ki, əlverişsiz vəziyyətlər düşüb bitki, o zaman, ə, bitkidə giberelin hormonunun sintezi dayanır. Yəni rüşeyəm gibberelin sintezini dayandırar və e, bu zaman <coughs> absis turşusu sintez edər. Yəni gibberelinlə absis turşusu bir-birinin e, əksinə təsir edən hormonlardır. Gibberelin toxumun cücəlməsini təmin edir, absis turşusu isə toxumda dormans vəziyyətini, yəni sükutluq vəziyyətini yaradırdı. Əgər mühit şəraiti əlverişli olarsa, təbii ki, e, gibberelin sintezi davam edər. Giberelin ümumiyyətlə bu da böyməyə təsir edir, amma e, auksinlə bir fərqi vardır bunun. Auksin yetkin halda e, deyil, ümumiyyətlə e, ilkin inkişafdan başlayaraq bitkiyə təsir edir və bitkinin uzanmasını təmin edir. Giberelin isə cır qalmış bitkilərə əlavə verildikdə bitkilərdə uzanmanı təmin edir. Bir var, toxumdan özü cücəli bitki normal inkişaf edirsə, bunu normal inkişaf etdirən auksin hormonudur. Yəni o başdan e, bitkinin böyümə və inkişafını sürətləndirirdi. Bir də var ki, bitki yaxşı böyünüb inkişafı cır qalıb, o zaman biz ona əlavədən ki, berelin hormonu versək, onun böyüməsini təmin edir və toxumun sakitlik vəziyyətindən aradan qaldırırdı, buna görə də toxumda cücəlmə baş verirdi. Absis turşu isə absis turşu bitkini əlverişsiz şəraitin təsirindən qoruyur. Absis turşusu yenə də rüşeyimdən sintez olunurdu. Yarpaqda, kökdə, gövdədə, meyvələrdə də sintez olunur. Rüşeym absis turşusunu sintez edərək toxumu sükut vəziyyətində saxlayır. Yəni əgər mühit şəraiti əlverişsizdirsə, toxumun cücəlməsinin qarşısını alır toxumunu itirməkdən qoruxur, yəni məhf olmaqdan qoruyur. Ona görə də əcəlmənin qarşısını alırdı. Bir digər özəlliyi isə bunun da ən yüksək keyfiyyətlərindən biri su itkisinin qarşısını alması üçün stomalar, yəni ağızcıq hüceyrələrini qapıyırdı. Qapadığı üçün bitki əlverişsiz şəraitin təsirlərindən uzun müddət qorunur. Auksinlən giberelin hormonları bir-birinə əks təsir göstərirdi. Giberelin toxumda cücərməni təmin edirdi, auksin isə cücərmənin qarşısını alırdı. E, auksin deyirəm absis turşusu. Absis turşusu isə toxumda cücərmənin qarşısını alırdı. Qarşısını alırdı bu o demək deyil də, yəni bu pis hormondur. Sadəcə mühit şəraiti əlverişsiz olarsa absis turşu bitkini müdafiə etmək üçün, onu stress vəziyyətindən çıxartmaq üçün ə bir sıra fəaliyyətlərini dayandırır. Yəni toxumda sakitlik halını yaradırdı. Ağızcıq hüceyrələrini qapıyırdı ki, bitki onsuz da əlverişsiz şəraitdədir, bir az da su itkisinin qarşısını alsın deyə. Və növbəti və sonuncu hormonumuz etilen hormonudur. Etilen hormonu meyvələrin yetişməsini, çiy atmanın sürətləndirirdi. Yetişmiş meyvələr, yaşlı yarpaqlar və çiçəklərdə sintez olunurdu. Yeganə hormondur ki, qaz halındadır, digər hormonlardan fərqli olaraq. Buna görə də, e, sadəcə sintez olunduğu bitkidə deyil, ətrafdakı bitkiləri də təsir edir. Məsələn, bir e, qabda yetişmiş meyvə varsa, onun yanında başqa bir qal meyvələri qoysaq, bir müddətdən sonra e, həmin bu yetişmiş meyvədən ayrılan etilen Eə digər meyvələrin də yetişməsini təmin edəcək. Amma etilenin miqdarı çox olduqda bu bitkidə e, meyvədə çürüməyə səbəb olur. Eyni zamanda çürümə digərlərinə də təsir edir. Yəni görürsüz, qabda bir çürük meyvə olarsa, digər meyvələr də daha tez e, çürüməyə başlayırdı. Ona görə ki, həmin etilen qaz halındadır və e, digərlərinin də çürüməsinə təsir edirdi. Ə başqa xüsusiyyətləri odur ki, bitkilərdə stress yaradan faktorlara qarşı sintez olunurdu. Yəni məsələn, quraqlıq falan olarsa, bitkini əlverişsiz şəraitdə şəraitdən qorumaq lazımdırsa, o yarpaqların saralmasını təmin edir. Yəni payız fəslidir, tutaq ki, su soyuyub, hava soyuyub, etilen bu zaman yarpaqların saraltdıb tökür ki, kök böyüməsini dayandırır, yarpaq tökülməsini sürətləndirir ki, bitki artıq su itkisindən qorunsun. Həmçinin yetişmə zamanı meyvələrdəki nişastanın şəkərə, glukoza və fruktoza çevrilməsini təmin edir. Bu nə üçün bu cür olur? Bax, məsələn, qal bir banan yesək, yaşıl bir banan qal demiyimdə, yəni bananın özü də tez xarab olduğu meyvə olduğu üçün onu ə qal vəziyyətdə, yaşıl vəziyyətdə yığılır və tez bir zamanda saralır, yetişir. Əgər yaşıl yesək, onun dadı baxın necə biraz qəribə olur, amma saralmış, banan, yetişmiş banan daha fərqli şəkildə dadır. Həmin bu meyvənin yetişməsini təmin edən etilen hormonu idi. Yəni yetişərkən onun tərkibindəki nişastanı şəkərə çevirir, yetişməni təmin edirdi. Bir də şəkillər üzərində bu dediklərimizə nazar salaq. Demə, bu şəkildə verilib auksin hormonu haqqında. Auksin hormonu bitkinin dedik təpə meristemində sintez olunur. Əgər işıq təpədən düşərsə, yəni düz düşərsə, auksin hormonu bərabər miqdarda paylanır və bitkinin uzuna böyüməsini təmin edir. Bir qədər işıq yerini dəyişərsə, auksin hormonu yerinə də Çox az dəyişdiyinə görə yenə də uc hissədə qalır və bitkinin yenə də onunla böyüməsini təmin edir. Bir müddətdən sonra isə artıq aksin hormonu işıq düşməyən tərəfə keçdiyinə görə işıq düşməyən tərəf böyüyür və bitki işığa tərəf, yəni bu tərəf balaca qalır, bu tərəf işığa doğru əyilir. Buna biz nə deyirik? Fototropizm. Yəni işığa tərəf bitkinin verdiyi cavab Bir qədər keçəndən sonra baxan artıq bu hissəncəsi daha çox böyüyüb və auksin hormonu ıı, işıq düşməyən tərəfə keçib və bitkinin bir az da böyüməsini təmin etmişdir. Bu isə etilen hormonuna aid olan misaldır. Məsələn, banan dedim, yaşıl rəngdədir, yetişməmiş banandır. Və bunun yanına yetişmiş və yaxud da xarab olmuş bir banan qoysaq, bunun tədricən bax bu vəziyyətdə yetişməsini sürətləndirəcək. Bu isə toxumun düzəlməsinə təmin edən giberelin hormonudur. Əgər toxum əlverişli şəraitə düşərsə, giberelin miqdarı artır, toxumun cücəlməsi baş verir. Yox, əgər toxum əlverişsiz şəraitdədirsə, bitki hal-hazırda əlverişsiz şəraitdədirsə, o zaman absis turşununun miqdarını artırırdı ki, toxumun cücəlməsinin qarşısını alsın. Çünki toxum cücələrsə, əgər bu bitkinin məhv olması ilə, yəni həmin o toxumun ə yeni düzəlməmiş orqanizmin məhf olmasına səbəb ola bilər. Bitki hormonları haqqında bu qədər, daha başqa hormonlar var. Sadəcə biz əsas 5 hormon bizə lazımdır ki, bunlar haqqında məlumatımız olsun. Düzdür, bu hormonlar məktəb dərsləklərində yoxdur. Şagirdlərin bunu bilməsi vacib deyil, amma hər ehtimala miq imtahanına və sertifikasiya imtahanına hazırlaşan müəllimlər üçün faydalı olar deyə düşündüm. Səsimlə də olaraq üzrlü sayın. Üstünüzə sağlam bir qədər rahatsızlığım var. O səbəbdən səsim qaydasında deyil. Əlimdən gəldiyi qədər izah etməyə çalışdım. Məndən bu günkü dərs haqqında, bu qədər video haqqında, dərs haqqında fikirlərinizi, rəylərinizi gözləyirəm. Həm iradlarınızı, həm də təkliflərinizi videonun şərh bölməsində qeyd etməyi unutmayın. Məndən bu qədər. Sağ olun.